Ağaç.az xəbər verir ki, Xəzər rayon Türkən qəsəbə sakinləri qəsəbə icra nümayəndəsinin yarıtmaz əməllərindən narazıdır. Türkənin mərkəzidir. Baxın, zibil qabı burada. Biz zibil qablarını. Mən dağışandan sonra çıxartdılar, oradan boşaltdılar, getirib qoyurlar indi bura tikanlarını. Bu lövhə Türkən qəsəbəsində dahi muğam ustası Ağaxan Abdullayev adına mədəniyyət mərkəzində idi, onun həyətində idi. Gördüyünüz bu lövhə, bax, 6 ildir ki yerə düşüb. Türkan Cira nümayəndəsinin sədri Həcrahil Babayev və onun ətrafında olan Xəzər rayon Türkən qəsəbəsi sakini Əmirov Vüqar Əhmədağaoğlu bildirir ki, ölkə başçısının tapşırığına əsasən az təminatlı insanlar çalışmalıdır. Baxmayaraq onlar çalışır, amma onların maaşı kimlərin cibinə gedir, kimlər alır, bu hələ də müəmmalı şəkildə qalır. Xəzər rayon Türkən qəsəbə sakini Əmirov Vüqar Əhmədağaoğlu. Mən bu günləri ölkə başçısı Cənab Prezident İlham Əliyev cənablarına və Xəzər rayon keçmiş deputatı olan hal-hazır ki vitse prezidentimiz Mehriban xanım Əliyevəyə sosial şəbəkə vasitəsilə müraciət etmək istəyirəm. Xəzər rayon Türkən qəsəbəsinin icra nümayəndəsinin sədri Həcrahil Babayevin etdiyi əməllərlə bağlı onun məsuliyyətə cəlb olunması vətəndaşlar adından biz xahiş edirik rəsmi qurumlardan. Həcrahil Babayev 20 ildən artıqdır ki, Türkən qəsəbəsində Türkən icra nümayəndə sədri vəzifəsində çalışır və çalışdığı